işte gülesen gerek. Sonra da birlikte gülesen gerek. Sonra da birlikte gülesen gerek. Sonra da birlikte gülesen gerek. Ay teşekkürler, teşekkürler. Minnettarım size ve mene bir sual da maraqlıdır ki, sənə güvendiğim dağlarla mən Elza Seyidcahanı tanımışam. Ola bilsin ondan qabaq da ifa olub, klip olub. Sadəcə olaraq mənim yanımdadır ki, Dövlət Televiziyasında sizin klipiniz gedmişdi o zaman səhər verilişində. Sonra yanımda Samir indiyənə qədər. Sözləri Cabir Novruz. Musiqisi yəni bilirsiniz mənimdir. Rejissorda Samir idi. Allah rəhmət eləsin Mirza Novruz o zamanlar. Necə deyərlər? O klip. Bir duet idi, mənim yadımdadır və o vaxtı... Zabit Nəbizadə, xalq artistimiz, gözəl sənətkarımızla bərabər. Sadə bir qeymdə düzdü mahnı, doğrudan da o vaxt üçün çox aktual bir mahnı oldu və sevildi mahnı, amma sadə bir qeymdə idi. Daha sonra nə zaman Elza Seyidcahan dəyişdi, bu transformasiya nə zaman baş verdi, onu tuta bilmədim. Yəni, ola bilsin qaçırdım. Bir də gördüm ki, Elza Seyidcahan artıq milli Lady Gaga-ya çevrilib. Mən özümə görə deyirəm. Yəni, mən tamaşı... Sadəyəm, mənim klipdə. Yəni ki, belə deyim ki, sizə... Orada klip at sürmüşəm, orada elə o qeyradilik odur ki, birdən bir atı iki dəfə mən orada çapmışam. Yox, bu normaldır. Qeymimlərimdən, yox. At çapa bilərsiniz, sadəcə olaraq, bax, bu kəpənəklərimi deyim, daha sonra... Orada atım bəzənmişdi də, atıma fikir verməmsən orada, qəşən korona taxmışdı atım. Hə, birinci ondan başlamış. Mən nəyə əvvəla xərçətən çıxmaq istəyirəm kənara. Mehriban xanım Kərimova burada unutmuşam. Bizim gözəl piyanistimiz, o da bu orkestrdə uzun illərdir əməkdaşlığı Mehriban xanım müəllimədir. Bizim gözəl musiqiçimizdir. Yox, belə deyək ki, sizə güvəndiyim dağlara gələnə qədər artıq mən, sən indi danışırsan, yəqin bizə verilişdə baxırlar. Və mən artıq orada klipə çəkiləndə mənim artıq iki evladım var idi. Və mən ondan əvvəl Sultan Hacıbəyev adına musiqi texnikumunda, məktəbdə, artıq konservatoriyada oxuduğum illərdə məni tanıyanlar tanıyırdı ki, mən artıq o barədə demirəm. Qeymlərim artıq qeyr-adi, özümə məxsus qeymlərimlə mən sözümü demişdim. Sadəcə klipdə... Sizə güvəndiyim dağlarda, mən orada nə qeyməlidim, sizə güvəndiyim dağlarda, mən dağlar qoynunda, mən əlbəttə bizim Azərbaycan milli qeymlərimizdən qeyməlidim. Hətta bir dəfə mən Allah rəhmət eləsin, dedi ki, mən özü də mən bir sirr açım, həmin sizə güvəndiyim dağlar klipində olan at, o bizim dünya şöhrətli sənətkarımız, xalq artistimiz, xanəndəmiz Alim Qasımovun atıdır. O çox çılğın bir atıydı və o ata mən ilk dəfə minmişdim o gün. Və məndə də böyük cəsarət olmuşdu ki, mən o atam dağın başında çapdım onu və onu da Ali müəllimin oğlu Qadir onu korona ilə bəzəmişdi. Hətta mən güzdəyə getmişdim, Allah rəhmət eləsin bütün ölənləri, Ali müəllimin anası demişdi ki, bu nə ağıllı qızdır, uzun deyir, uzun balaq deyir, paltar giyinib, yəni yufqa. Mən dedim, mənim hər bir tərzdə geyimim var. Amma getdiyim yerə uyğun giyinirəm, oxuduğum mahnıya uyğun giyinirəm. Bugün mən gəlmişəm Cavid günün verilişində, diapazon verilişində. Mən düzdür, burada öz imicimi haradasa saxlamışam. Amma mən burada milli kamera ansamblımızın klasik bir tərzidir. Yəni bizim kökümüzdən xəbər verir. Əlbəttə mən burada bu libası geyməli idim. Yəqin ki, haradasa mənə baxanlar bilir, yəqin mən nəzərə almışam bunu. Yəni mən efirə çıxmamışdan öncə də siz artıq eksperimentlər aparırdınız geyiminizlə bağlı. Yəni, sonradan gəlməyib bu. Mən eksperimentlər deyəndə, eksperiment odur ki, sən baxırsan, düşünürsən, sadəcə mən elə olmuşam. Yox, sonradan gəlməyib, qətiyyən. Əvvəlcədən var idi. Sadəcə o klipə baxıb müqayisə edirsənsə, hə, hər klipin, hər mahnının, hər yerin öz geyimi var. Yəni ki, hansı şairimiz yazıb, tərs düşəndə yerimiz. Bizim gözəl şairlərimizdən birinin belə bir şeiri var. Şeir üzrə mütəxəssissiz. Tərs düşəndə yerimiz. Hərdən yerləri belə tərs salırlardı bəzi insanlar. Yəni bunlar demək istəyirlər ki, biz müasirik və yaxud da biz imicmakerik, biz modeliyerik, biz stilistik, biz ulduzuq, biz xəstələnmişik. Yazıqlar indi xəstələnirlər. Bəzən görürsünüz ki, çaşırlar da. Mən bir söz deyim, sizin xeyrinizə bir söz deyim. Yəni kimsə deyə bilər. Səhərdə mənim ziyanma deyirsən. Yox, yəni deyirəm, sadəcə olaraq kimsə deyə bilər ki, biz qəbul eləmirik, kimsə deyir qəbul eləyirik. Əsas odur ki, fərqlənmək lazımdır. Xüsusən də ifaçı üçün eksperiment bayaq dedim. Eksperimentlər aparmaq da lazımdır. Bax, bu cür parlamaq lazımdır. Ulduz nədir? Parlayandır. Mən parladığıma görə istəyirəm Nayira xanıma təşəkkürümü bildirim. Və üzümə görə də ki, bütün saçıma görə amal salonu bizə baxırlar. Bu da Yaqud xanım başda olmaqla hamını öpüb bağırıma basıram.
Doğrudan da çox sağ olsunlar. Məni ulduz kimi parladan mən insanlara hər bir zaman özümü borclu sayıram ki, onlar mənim sənətimi duyurlar. Düz eləyirsiniz. Yani, mənim də təşəkkürlərim var. Təşəkkürlərimi bildirim. Hələ verilişimizin sonuna qədər qoyun tərifləyəcəm. Mən qoymadım ki, sən yaxşı söz, mənim xeyrimə deyən sən axıdan. Belə elədiniz də, mən nə deyim, mən nə deyim. Yaxşı, sonra deyərsən. Təşəkkürlərim var, baş sponsora minnətdarımızı bildiririk. O da ki, Asarti Mebeldir. Türkiyənin lider klasik mebel markası Asarti Mebel İstanbul, Dubai, Serbiya və Ukraynadan sonra artıq Bakıdadır. Asarti Mebel müştərilərə geniş seçim imkanı verir. Evinizə lazım olan klasik yataq, qonaq, yumşaq və ofis mebel dəstləri, qapı pərdə, hətta çılçıraq və mətbəx aksesuarları hamısı bir arada Asarti Mebeldədir. Burada taxtadan və tamamilə əl işi olan bəyəndiyiniz modelin rəngini, parçasını və ölçülərini öz zövqünüzə uyğun sifariş edə bilərsiniz. Asarti Mebeldə qiymətlər İstanbul satış qiymətləri ilə eynidir. Xəyallarınızı Asarti Mebel ilə gerçəkləşdirin. Nərmanov rayonu Əhməd Rəcəbli 21K. Nə ifa edəcəksiniz bizim üçün? Növbəti əsərimiz Arzu xanım Səlimova. Allah Arzu xanımın canını sağ eləsin. Doğrudan da böyük əziyyət. Özün bilirsən ki, Cavid, bu kamançı aləti çox çətin alətdir köklənməsində və özünüz bilirsiniz ki, balabanımızdır, kamançamızdır. Hər zaman bunların üstündə vuruş olub. O qədər gözəldirlər, o qədər şirindirlər ki, bu alətlər. Bətxaqlar hər zaman bunları bizdən qopartmağa çalışıblar. Amma bugünkü gündə mən Arzu xanım Səlimovan qarşısında başa əyirəm ki, kamançanın hətta o... Elza xanım, Səbu müəllim mənə deyir ki, iki mahnı çatmayacaq, bir mahnı ifa eləyin indi. Reklamlara keçir, növbətisini sonra mı ifa eləyərik? Olar mı? Əlbəttə ki, olar. Buyurun. Yaxşı, bəli. Mehribanım mehriban gül oyna gel oyna Mehribanım mehriban gül oyna gel oyna Yaxşı olan qəşəng qız dur oyna Gözəl olan gözəl qız gəl oyna Mehribanım mehriban gül oyna gel oyna Mehribanım mehriban gül oyna gel oyna Yaxşı olan qəşəng qız dur oyna Gözəl olan gözəl qız gəl oyna
mümkün oldu ayaman ayaman yana yana. Yaylığının yanı butar. Yaylığının yanı butar. Beni saldın ayaman ayaman yanar oda. Beni saldın ayaman ayaman yanar oda. Sözdür ayaman ayaman yardan doyma. Yaylığının yanı butar. Yaylığının yanı butar. Yalan sözdür ayaman ayaman yardan doyma. Yalan sözdür ayaman ayaman yardan doyma. Növbəti ifa olmayacaq. Aa, əyləşin onda, zəhmət olmasa. Mən təşəkkür edirəm. Yaraqdarmağa, o anəmdə. Sadəcə olaraq, gözlərdim ki, növbəti ifa nə olacaq. Mən təşəkkür edirəm bir daha musiqiçilərə. Eldar müəllim, sizə təşəkkürümüzü bildiririk. Və sizə minnətdar. Eldar müəllim, daha demədi. Eldar müəllim, doğrudan da mən bu sənətdə neçə illərdir ki, biz hətta 2002-ci ildən bəri, 2000-ci illərdən bəri mənim caz konsertim Rəşid Bepudov adına mahnı teatrında həyata keçəndə hər zaman bizim peşəkar musiqiçilərimizlə bərabər bizim böyük-böyük layihələrimizdə, heyvanların qorunması, Elza və Yeddilər, Dəmir Qızılgüldə, yəni bütün layihələrimizdə Eldar müəllim bizim ansamblın bədii rəhbəri olub, qrupun deyərdim və ona görə bugün də bilirsiniz ki, canlı yayımdır. Mən Eldar müəllimə xahiş etdim ki, elə bil ki, o bizim yanınızda olanda elə bilirəm ki, necə deyərlər, o qaçağan atın yeyəni deyir, yeyən yaxşı əllərdədir. Əlbəttə, bir daha mən Arzu xanıma təşəkkürümü bildirirəm. Biz də təşəkkürümüzü bildiririk Arzu xanıma. Gözəl, maraqlı repertuara görə, özünüz bilirsiniz ki, bu dəqiqə bizim, düzdür, yeni musiqilər yazırıq, bəstələyirik, amma bizim görkəmli bəstəkarlarımızın, görkəmli xadimlərimizin, şairlərimizin gözəl-gözəl əsərləri var. Mən də sadəcə özümə borc bildim, sən məni dəvət etdin, fikirləşdim ki, qoy belə repertuarla yenilik, yəni ki, müzakirəyə səbəb olacaq və bir daha biz bilək, görək və əmin olaq ki, bizim doğrudan da bəstəkar musiqilərimiz, xalq mahnılarımız var ki, onlar heç bir zaman unudulmurlar, onlar dəbdən düşmürlər, onlar hər dəfə yeni orkestrlərdə, yeni tərzlərdə, janrlarda, nəfəs janrlarında onlar dünyanın hər bir yerində səslənirlər və əlbəttə ki, yeni musiqilərim də var, mənim kompozisiyalarım var Milli Kamera Ansamblının ifasındakı. Biz ötən günlərdə başqa kanallarda çıxış etmişdik. Daha da onun üzərində çalışırıq. Gələcəkdə yəqin ki, onları İnşallah uğurlarınız bol olsun və baş sponsorumuz haqqında qısa bir məlumat verim. Sonra istəsəniz dediyiniz şeiri, bu yeni şeiri oxuyarsınız, istəməsiniz ifaya keçərik. Amma onu qeyd edim ki, Asar Semibil artıq Bakıdadır, bəli. Toy mövsümü başlayıb, əməli başlayıb. Ramazana kimi toylarımız hələ ki, davam edəcəklər və əgər siz cəhizli əşyaları almaq istəyirsinizsə, onda Asarçı Mebilə buyura bilərsiniz. Asarçı Mebildə müştərilərə geniş seçim imkanı verilir. Evinizə lazım olan klasik yataq, qonaq, yumuşaq və ofis mebil dəstləri, qapı pərdə, hətta çılçıraq və mətbəx aksesuarları hamısı
bir arada Assorti Mebel'də yerləşir. Burada taxtadan və tamamilə əl işi olan bəyəndiyiniz modelin rəngini, parçasını və ölçülərini öz zövqünüzə uyğun sifariş edə bilərsiniz. Qeyd edim ki, Nərmanov rayonu Əhməd Rəcəbli 21K ünvanında yerləşir. Assorti Mebel'in Facebook səhifəsi də var. Assorti.az və ya Assorti Baku daxil ola bilərsiniz, izləyə bilərsiniz. Oradan da mebelləri bəyəndiyinizi də ala bilərsiniz. Təşəkkürlərimizi bildiririk. Sizə də təşəkkürlər. Şeir olacaq, ifa olacaq. Əslində mənim ifamıza vaxt qalmazsa şeiri oxumayaq. Amma ki bizim sonuncu nömrəmiz nəzərə alın ki 3 gözəl bir əsərin, yəni 11 dəqiqə vaxt. 11 dəqiqə vaxt lazımdır bizə sonda. Danışaq vaxtımız qalarsa. Şeirim belə deyək ki son şeirlərimdən oxunmayıb heç yerdə. Şeirin adı Elə yataram ağuşunda. İstəsən oxuyaram. Buyurun. Şeirim bu mənim son şeirimdir. Cavidin verilişinə qismət oldu. Elə yataram ağuşunda. Pərvazlandır şənbəmi, cüməmi, çərşənbəmi. Zər zinətdə daşqaşda heç bir kəsdə gözüm yox. Gözüm ancaq səndədir. Gözəlliyindədir gözüm, namazında, zikrində, səcdəndədir sözüm. İşıq gəlir, nur gəlir sözümə, güc gəlir, ruh gəlir qoluma, lütf gəlir, hava gəlir başıma. Qoy havalanım eşqindən, məst olum gözəlliyindən, ağzım tama gəlsin, gözüm ancaq, ağzım tama gəlsin, dadından, tamından, gözüm ancaq səndədir, düşüb gözüm sənə yaman, ol mənimlə, ey tanrım, səndən başqa, heç kimə. Könül verməm, kimsəm yox, nə qədər desən, sözüm çox. 31-ci ayə, 76-cı surə, anaların ruh ünvanı olan xanım Fatimə-i Zəhramın, qüsursuz olan Məryam oğlu Məsihamın, aşiqinəm Rəsulum, zəlilinəm Allahım, sürgününəm, düşgününəm, xəstələndim dərdindən, bir içim suya möhtac kimi səhrandayam, götür məni ağuşuna, çatdır məni dərvişimə, tez ol məni dərgahına, gördüyün kimi sev məni, ölürəm sənin üçün. Elə yataram ağuşunda, əbədiyyən bu yuxudan oyanmaram, şirinliyindən doymaram, dərinliyindən çıxmaram. Duymadı məni, görmədi səni, sevmədi onu kimsə, sən tək, sən də. Tək-tək istədiyini aldım məndən, indi əl çək, əl çək məndən, ey oğruçu. Oğruçusan sən dünya, oğru dünya, doğru dünya, oğru dünya. Elza Seyidcahan, Bəstəkarlar İttifaqının üzvü əməkdar artistimiz bugün qonağımız oldu. Təşəkkürümüzü bildiririk və bugün olan sonuncu ifanı sizdən alırıq. Mən isə tamaşaçılarla sağollaşıram növbəti. Sağ olun, mən də təşəkkürümü bildirirəm hər birinizə Cavid. Sənə uğurlar arzu edirəm. Təşəkkürlər. Allah sənə xoşbəxtlik arzu edirəm ki... Yox. Trayva gəl. İnşallah. Allah sənə gözəl halal süzənmiş bir... Azərbaycanlı qızımıza yetirsin, sənin toyunu görək. Sağ olun, Xəzər televiziyasının rəhbərliyi başda olmaqdan hər birinizə təşəkkürümü bildirirəm belə gözəl verilişiniz üçün. Bizi izləyən tamaşaçılarımızı öpüb bağrımıza basırıq.